Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel murselin. Vel akibetu lil muttakin. Vel udvana illa ala zalimin. Rabbi şrahli sadri ve yessirli emri. Vehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem kardeşler. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Ama sonra inşallah biz Şiye mənbələri mövzusunda derslerimizi devam ettiririk ve inşallah bugünkü dersimiz nesh olunmuş rəcm ayəsi barədə olacaqdır. Düzdür, biz bu barədə ders hazırlamışdıq. Deməli, Zülfüqarla Sami'nin münazirəsində olan söhbətə biz mənrəddiyə hazırlamışdım. Lakin, və bu internetdə vardır, lakin yəni mən baxıram son zamanlar, yəni cahil şiyələr bu məsələni yenə internetdə forumlara qoyaraq əhl-i sünnə və cəmaata tənə etmək və eyb etmək istəyirlər ki, bəs bu məsələni Quranın təhrif olunması üçün rəddiyə kimi gətirirlər. Halbuki öz kitablarında nələrin olduğundan bir xəbərdilər. Və bu səbəbdən bu dərsin yazılmasına ehtiyac oldu. Və biz də çalışacağız ki, inşallah bu dərsimizdə bu barədə olan dəlilləri Şiyə kitablarından, Şiyə məzhəbinin ən möhtəbər sayılan kitablarından və ya ən mötəbər sayılan alimlərindən dəlilləri gətirək inşallah. Amma mövzuya keçməmişdən öncə, yəni onu bəyan etmək istəyirəm ki, bəllidir ki, bu ayə, hansı ki, rəcm ayəsi adı ilə, yəni daşqalaq ayəsi adı ilə məşhurdur, bu ayə nəsx edilmişdir. Yəni, əvvəlcə nazil edilmişdi, hökümdə idi və sonradan nəsx edilmişdir və onu nəsx edən ayə Nur surəsi 2-ci ayədir, necə ki, qabağda gələcəkdir. Çünki şiyələr zaman-zaman bu məsələni qabardarkən deyirlər ki, əgər bu ayə biz deyəndə ki, nəsx edilib, deyirlər ki, onda bəs hansı ayə bu ayəni nəsx edib? Belə bir sual verirlər və biz qabağda görəcəyik ki, şiyə məzhəbinin alimləri bunu qeyd edirlər ki, bəs həmin surəni, dədusə həmin ayəni Nur surəsinin 2-ci ayəsi nəsx etmişdir. Və bu səbəbdən də, yəni, əhl-i sünnə vəl cəmaat alimləri bu ayənin nəsx edilməsi görüşündədirlər. Və bu barədə şiə alimləri də öz kitablarında qeyd etmişlər ki, bu alimlərdən biri Şeyxu Taifə, yəni Tayfanın şeyxi ləqəbi ilə tanınan Ət-Tusi təfsir kitabında, Tibyan təfsirində demişdir ki, Fənnəsx fişşər'i ələ sərasatı əqsəm. Şəriyyətdə nəsx üç qisimdir. Nəsxul hükmü dunəl ləfs və nəsxul ləfs dunəl hükm və nəsxuhuma məa. Sözlərinin qalıb hökmünün nəsx edilməsi, sözlərinin nəsx edilib hökmünün qalması və ikisinin də, yəni sözlərinin də və hökmünün də nəsx edilməsi və ikinciyə misal olaraq, yəni sözlərinin nəsx edilib hökmünün qalmasına misal olaraq demişdir ki, vəssəni kəayətir rəcim. Və ikincisinə, yəni ikinci növü, buna da misal olaraq rəcm ayəsi kimi qeyd etmişdir. Həmçinin hicrətin 460-cı ilində vəfat etmiş Şeyxu Taifə ləqəbli Əbu Cəfər Muhammed ibn Həsən Ət-Tusi Tibyan təfsirinin birinci cildi 13-cü səhifəsində demişdir ki,
Ve la yahlun nesh fil Kur'an min aksami selase. Kur'an'da olan nesh üç kısımdan hali değildir. Yani artık değildir ve eksik değildir. Bundan sonra bu neshlerden ikincisine misal olarak demiştir ki ve seni ma nusiha lefsehu duna hukmuh ke ayetir recim. Ve ikincisi hansı ki sözleri nesh edilmiştir, hükmü kalmıştır recm ayesi kimi. Fe inna vucuber recim ala muhsine la hilafe fihi ve la ayet elleti kanet mutadamina lehu mensuha bila hilaf ve hiye kavluhu ve şeyhu ve şeyhatu izâ zanâya fercemuhum elbette fe innehuma qadâya şehve cezâen bime kesebâ nekâlen minallâhi ve allâhu azîzun hakîm. Et-Tusi sözüne devam ederek demiştir ki şüphesiz ki evli olan bir zinakarın daşkalak edilmesinin vacip olmasında hiçbir ihtilaf yoktur. Ve bu ayet ki hansı ki onun terkibindedir, bunu beyan edilir, o mensuhtur, yani nesh edilmiştir ve bunda da hiçbir ihtilaf yoktur. Ve bu da o ayetdir ki, yani yaşlı kişi ve yaşlı kadın zina ettiği zaman onların ikisini de recm edin. Çünkü onlar şehvetlerini icra etmişler ve bu da onlardan bir kazandıklarına göre cezadır ve Allah'tan bir cezadır ve Allah izzet sahibidir ve hikmet sahibidir. Görüldüğü kimi Şiyelerin büyük alimi Et-Tusi açık aydın bir lefzle bu ayenin yani recm ayesinin nesh edilmiş olmasında hiçbir ihtilafın olmadığını beyan etmiştir. Hemsinin Eş-Şeyh Et-Tusi İddetül Usul kitabının 2. cildi 104. sayfasında bu mesele barada demiştir ki İnne hadisu ayetir recim ve neshu tilavetuha ve baga hukmuha قَدْ اَخْرَجَهُ الشِّيَّةِ وَالسُّنَّةِ فِي كُتُبِهِمْ الْهَد۪يسِيَّةِ فِي اَبْوَابِ الْهُدُودِ. Demek şüphesiz ki rejim ayesi barada olan hadis ve onun nesk edilmesi, tilavetinin nesk edilmesi ama ve hükmünün kalması barada Şiye ve Sünni Ehl-i Sünnet kitaplarında, hadis kitaplarında hudud bablarında bu barada hadisler gelmiştir. Ve kad ahrecahul Kuleyni fil Kafi ve Saduk fi men la yahduruhul Fakih ve Şeyh Tusi fi Tehzib ve İddetül Usul ve eyden verada fi Sahih el Buhari ve Sahih Müslim ve Müsned Ahmed ve Muvatta-i Malik ve gayriha min mesanid ehli sünne. Görüldüğü kimi Şeyh Tusi bu mənbədə də açıq aydın bir sözlə, bir ləfzlə rəcm ayəsinin nəsx edildiyini həm Şiyə kitablarında və həm də Əhl-i Sünnə kitablarında bu barədə rəvayətlərin olduğunu açıq aydın bəyan etmişdir. Amma bu ayənin, yəni rəcm ayəsinin Kur'an'dan bir ayet olması barada Şiye kitablarından olan rivayetlere gelince Hicret'in 329. ilinde vefat etmiş Ali ibn İbrahim el-Gummi el-Babaveyh es-Saduk Tefsir-i Gummi kitabında 2. cild 95. sayfasında Nur suresinin tefsirinde demiştir ki ve kanat ayetir recim nuzilet eşşeyhu ve şeyhatu izâ zanâya fercemûkum elbette fe ennehumâ qadâya şehve nekâlen minallâhi vallâhu alîmun hakîm. Demiştir ki
Rəcm ayəsi nazil olmuşdu və bu da o ayədir ki, yaşlı kişi və yaşlı qadın zina edərlərsə onları həlbəttə rəcm edin. Çünki onlar şəhvətlərinə icra etmişlər. Bu Allahdan bir cəzadır və şübhəsiz ki, Allah hər şeyi bilən və hikmət sahibidir. Şiələrin bir nömrəli hədis mənbəyi olan Əl-Kuleyninin 329-cu ildə vəfat etmiş Əl-Kuleyninin Əl-Kafi kitabının 7-ci cildi 177-ci səhifəsində Babur-Rəcm Vəl-Cildu və mən yəcib əleyhi zəlik babında, yəni rəcim və daşqalaq edilmə və kimlərə bu vacibdir babında. Deməli, gətirdiyi rəvayətdə, üçüncü rəvayətdə demişdir ki, və bi isnədihən Yunus ən Əbdillah ibn Sinan qalə Əbu Abdullah aleyhissəlam, yəni Cəfər əs-Sadiq, Ər-Rəcim fil Qur'an qavlullahi əzzə və cəl, İzə zənayə şeyxu və şeyxətu fərcəmuhum əlbəttə fə innəhumə qədəyə şəhvə əl-ayə. Deməli, üç ayı rəvayətdə isnadı Yunusdan, o da Abdullah ibn Sinandan rəvayət edilmişdir, demişdir ki, Əbu Abdullah Cəfər Sadiq əleyhissalam dedi ki, Quranda rəcm ayəsi Uca Allahın, əziz və cəlil olan Allahın yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman onların ikisini də əlbəttə rəcm edin, çünki onlar şəhvətlərini icra etmişlər. Şiələrin əlləməsi, əl-məclisi, mərəətül-uqul, Fi şərhil əxbəri Əl-Rəsul kitabının 23-cü cildi 267-ci səhifəsində bu hədis barədə demişdir ki, Əl-Hədisü Səlis Sahih və iddət həzihil ayə mimmə nusixət tilavətuhu dunə hukmuhə və rivayət bi ibarəti əxir əydən və alə əyyuhəli fəhiyə muxtassa bil muhsən minhumə ala tariqətil əsxab və yuhtəməl təamimi kəmə huva zahir. Demişdir ki, üçüncü hədis səhihdir və bu ayə tilavəti nəsq edilmiş, hökmü qalmış ayələrdən sayılır və bu rəvayətdə başqa ibarələr vardır ki, bu da bunun yalnız evli olan kəslərə aid olmasıdır xüsusi olaraq. Yəni, kişi və qadın əgər evlidirsə, onlar rəcm edilməlidir, daşqalaq edilməlidir. Necə ki, bu əshabdan gəlmişdir və həmçinin ehtimalən ki, bu ümumiliyi ifadə edir. Necə ki, bu yəni, zahiri məna, zahirən belənsinədir. Zahirən bunu ifadə edir. Həmçinin Əl-Qadiyyən Numan Əl-Məğribi Hicrətin 363-cü ilində vəfat etmiş. Deməli, Dəayimul İslam kitabının 2-ci cildi 449-cu səhifəsində 1572 sayılı rəvayətdə demişdir ki, Və ənhu aleyhissalam, yəni Cəfəri Sadiq, ənəhu qalə, Kənət ayətər rəcim fil Qur'an, əşşeyxu və şeyxətü vizə zənayə, fərcəmuhumə əlbəttə, fə innəhumə qəd qədəyə şəhvə. Və həmsinin ondan, yəni Cəfər Sadiqdən rəvayət edilmişdir, demişdir ki, Qur'anda rəcim ayəsi var idi, bu da yaşlı kişi və yaşlı qadın zina etdikləri zaman onların ikisini də əlbəttə rəcm edin, çünki onlar şəhvətlərini icra etmişlər. Həmsinin şiyələrin şeyxi Əs-Saduq hicrətin 381-ci ilində vəfat etmiş İləl-Üşşərai kitabının 2-ci cildi
540-cı səhifəsində 14 sayılı rivayette demiştir ki, Haddesana Muhammed ibn el-Hasan an el-Hasan ibn el-Hasan ibn Aban an İsmail ibn Khalid qala qultu li Ebu Abdillah aleyhisselam fil Qur'an racim qala nam qala el-Şeyhu ve Şeyhatu iza zana yefercemuhuma elbette fe innehuma kad gadaya şehve el aya. Demiştir ki, bize söyledi, rivayet etti Muhammed ibn el-Hasan. O da Hasan ibn el-Hasan'dan, Hasan ibn Hasan ibn Aban'dan, o da İsmail ibn Halid'den. Demiştir ki, Ebu Abdullah Cafer Sadık aleyhisselam mene dedi ki, dedisi ben soruştum ondan ki, bəs Kur'an'da rəcm ayəsi var mı? Dedi ki, bəli, vardır. Ve sonra ayəni oxudu, həmin ayə hansı ki, yaşlı kişi ve yaşlı kadın zina ettiği zaman onların ikisini de elbette rəcm edin. Çünkü onlar şehvetlerini icra etmişler. Həmçinin Şeyh As-Saduq Mən lə yəhduruhul fəqih kitabının 4. cildi 26. səhifəsində 4998 sayılı rivayette demiştir ki, Vərava Hişam ibn Səlim Ən Süleyman ibn Xalid Qala qultu li Əbə Abdillah aleyhisselam Cəfər Sadiq fil Qur'an rəcim Qala nəm qultu keyfə Qala əşşeyxu və şeyxatu fərcəmuhuma əlbəttə fə innəhuma qədəyə şəhvə əl-əyə 4998 sayılı rivayətdə demişdir ki Hişam ibn Səlimdən rivayət edilmişdir o da Süleyman ibn Xalid'dən rivayət edilmişdir demişdir ki Ebu Abdullah Cafer Sadık Aleyhisselam'a dedim ki, Kur'an'da rəcm ayəsi var mı? Dedi ki, bəli vardır. Dedim ki, necədir, hardadır? Dedi ki, və bu ayəni oxudu, yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman onların ikisini də əlbəttə rəcm edin. Çünki onlar şəhvətlərinə uymuşlar. Həmsini, Hicrətin 460-cı ilində Vəfat etmiş Ət-Tusi Təhzibul Əhkam kitabının 8-ci cildi 195-ci səhifəsində 8 sayılı babda Liyan babında 43-cü rivayətdə demişdir ki Əl-Hüseyn ibn Səyid ən İbni Əbi Umeyr ən Həmməd ibn Həmməd ən İl-Hələbi ən Əbə Abdillah aleyhisselam qala idə قذف الرجل امرأته فإنه لا يلائنها حتى يقول رأيت بين رجليها رجلا يزني بها قال إذا قال الرجل لامرأته لم أجدك أزرا وليس له بينه يجلد الهد ويخلى بينه وبين امرأته وقال كانت آية الرجم في القرآن والشيخ والشيخة فرجموهما البتة بما قضايا الشهوة الحديث حسين بن سيد'den rivayet edilmiştir. O da İbn Abi Umeyr'den, o da Hammad'dan, o da El-Halebi'den, o da Ebu Abdullah Aleyhisselam'dan demiştir ki, eğer kişi kadına böhtan atarsa ve çünkü o onu hatta lənətləməsin ve desin ki, bəs sen məni başka bir kişiyle zina edən gördün mü? Ve eğer kişi ona deyərsə ki, sen için her hansı bir özür görmürəm ve bu zaman o Həd cəzası vurulmalıdır, yəni şallaqlanmalıdır və ikisinin də arası ayrılmalıdır. Çünki demişdir ki, Quranda rəcm ayəsi var idi, o da yəni yaşlı kişi və yaşlı qadın əgər zina edərlərsə onların ikisini də əlbəttə rəcm edin, çünki onlar şəhvətlərinə uymuşlar. Əl-Hədis Ya bu hadis uzundur, biz ancaq əsas hissəsini qeyd etməklə
inşallah kifayetlenirik. Həmçinin Ət-Tusi Təhzibul Əhkam kitabının 10-cu cildi 3-cü səhifəsində Hudud kitabında demişdir ki, 7 sayılı rəvayətdə Ənhu Ən Əbdillah İbni Sinan qala qala Əbə Abdullah Aleyhisselam Ər-Rəcim fil Qur'an qavluhu ta'ala İzə dənayə Əşşeyxu və şeyxatu fərcəmuhuma əlbəttə fə innahuma qadayə şəhvə Əl-Ayə demişdir ki, Əbu Abdullah İbni Sinan'dan adısı Abdullah İbni Sinan'dan rivayet edilmiştir ki, demiştir ki, Əbu Abdullah Cəfər Sadiq dedi ki, Quranda rəcm ayəsi budur ki, Yüce Allah demiştir ki, yaşlı kişi və yaşlı qadın zina etdikləri zaman onların ikisini də əlbəttə rəcm edin, çünki onlar şəhvətlərinə uymuşlar. Həmsinin Əl-Feyzül Kaşani hicrətin 1091-ci ilində vəfat etmiş Əl-Feyzül Kaşani Ət-Təfsirü Safidə Safi kitabında 3-cü cild 414-cü səhifədə demişdir ki Və ənuhu aleyhissəlam Ər-Rəcim fil Qur'an qavruhu ta'ala Əş-Şeyxu və Şeyxatu İzə dənayə fərcəmuhum əlbəttə Fə innəhumə qadayə şəhvə Əl-Qummi Və kənət ayətir rəcim Nuzilət fi şeyxu və şeyxatu İzə zənayə fərcəmuhum əlbəttə Fə innəhumə qadayə şəhvə nəkərən min Allah Və Allahu alimun hakim Həmsinin Cəfər Sadıq aleyhissalamdan rəvayət edilmişdir ki Quranda rəcm ayəsi Uca Allahın Yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman Onların ikisini də rəcm edin Çünki onlar şəhvətlərinə uymuşlar Həmsinin Əl-Qummi demişdir ki Quranda rəcm ayəsi nazil olmuşdur. Bu da yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman onların ikisini də rəcm edin. Çünki onlar şəhvətlərinə uymuşlar. Bu Allahdan bir cəzadır. Allah hər şeyi biləndir və hikmət sahibidir. Həmsinin Əl-Hurrul Amili Vəsailü Şiyyə kitabının Yəni 1104-cü ilində hicrətin vəfat etmiş Hurrul Amili Vəsailü Şiyyə kitabının 22-ci cildi 437-ci səhifəsində demişdir ki, 3-cü rəvayətdə Və isnəduhu ən Hüseyin İbni Səyid ən İbni Əbi Umeyr ən Həmməd ən İl-Hələbi Ən Əbə Abdillah aleyhissalam fil hədisi qala İzə qala rəcul limrati ləm əcudkə uzra və leysə ləhu beynə qala yəclidul həd və yuxlə beynəhu və beynə mirətəhu və qala kənət ayətir rəcim fil Qur'an və şeyx və şeyxatu fərcəmuhumə əlbəttə bimə qədəyə şəhvə əl-hədis Həmsinin isnadı Hüseyin ibn-i Seyyid'den rivayet edilmiştir. O da İbn-i Ebi Umeyr'den, o da Hammad'dan, o da El-Helebi'den, o da Ebu Abdullah'dan aleyhisselam rivayet edilmiştir hadiste ki, eğer kişi diyerse kadınla ki, senin için her hansı bir üzür tapa bilmirəm ve onların arasında bir razılıq olmazsa, onda onların her ikisine hed vırılar ve onların arası ayrılar və buna dedi ki Quranda yəni Cəfər Sadıq dedi ki Quranda rəcm ayəsi var idi bu da yaşlı kişi ilə yaşlı qadın zina etdiyi zaman onların ikisinin də arasını ayırın çünki onların ikisini də rəcm edin çünki şəhvətlərinə uymuşlar həmsinin Əl-Hurrul Amili Vəsailü Şiyyə kitabının 28-ci səhifəsi 62-ci 28-ci cildi 62-ci səhifəsində demişdir ki, 4 sayılı rəvayətdə və isnədi ən Yunus ən Əbdillah ibn Sinan ən Əbə Abdullah aleyhissalam qala Ər-Rəcim fil Qur'an qavlullahi əzzə və cəl İzə zəna şeyxu və şeyxatu fərcəmuhum əlbəttə fə innəhumə qədəyə şəhvə və onun isnadı deməli Yunusdan O da Abdullah ibn Sinan'dan, o da Abdullah Cəfər Sadiq aleyhissalamdan demişdir ki, Quranda rəcm ayəsi Uca Allahın yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman
Onların ikisini də rəcm edin, çünki ikisi də şəhvətlərinə uymuşlar. Həmsinin Əl-Hurrul Amili Vəsail-i Şiyyə kitabının 28-ci cildi 67-ci səhifəsində 18 saylı rəvayətdə demişdir ki, Muhammed ibn Ali ibn Hüseyin bi isnadihi yani Hişam ibn Salim an Süleyman ibn Halid qala qultu li Əbu Abdillah aleyhisselam Cafer-i Sadiq fil Qur'an rəcim qala nam qultu keyfe qala el-şeyh ve şeyhatu fercemuhum elbette fe innahuma qadaya şehve. 18 saylı rəvayətdə Muhammed ibn Ali ibn Hüseyin'dən isnadı, o da Hişam ibn Salim'dən, o da Süleyman ibn Halid'dən. O da demişdir ki, Əbu Abdullah Cəfər Sadıqa dedim ki, Quranda rəcm ayəsi var mı? Dedi ki, bəli vardır. Dedim ki, necədir, hansıdır? Dedi ki, yaşlı kişi və yaşlı qadın zina edərlərsə onların ikisini də rəcm edin. Çünki onlar şəhvətlərinə uymuşlar. Hicrətin 1111-ci ilində vəfat etmiş Əl-Məclisi Biharul Ənvar kitabının 76-cı cildi 34-cü səhifəsində demişdir ki, 4 saylı rəvayətdə Təfsir-i Ali ibn İbrahim Əz-Zəniyə və Zəni fəclidu kullə vahidin minkumə miyə cildə və hiyə nasıxə li qavlihi və ləti yətinə fahişətə min nisəikum ilə əxiril ayə və lə təxuzkum bihimə rəfə fi dinillə yəni La ta'khuzukum ra'fa ala zani ve zaniye fillah in kuntum tu'minun billahi ve yawmil akhir fi iqamati al-hadd alayhima ve kanat ayati ar-rajm nuzilat ash-shaykhu ve shaykhatu idha zanaya farjamuhuma al-batta fa innahuma qadaya ash-shahwa nakalan min Allahi wallahu alimun hakim. Demiştir ki Ali ibn İbrahim'in tefsirinde zina eden kişi ve zina eden kadının her birini 100 şallaqla şallaqlayın. Bu ayəni nəsx etmişdir. Daha doğrusu bu ayə nəsx etmişdir. Nisa surəsinin 15-ci ayəsi hansı ki, zinakarlıq edən qadınlarınıza qarşı özünüzdən 4 şahid çağırın. Əgər onlar şahidlik etsələr, o qadınlara ölüm onların həyatına son qoyana dək və yaxud Allah onlar üçün bir yol açana dək evlərindən bayra buraxmayın. Başqa bir ayədə isə Nur surəsi 2-ci ayədə isə deyilir ki, zinakar qadının və zinakar kişinin hər birinə 100 çubuq vurun. Əgər Allaha və axirət gününə inanırsınızsa, Allahın dininə görə onlara yazığınız gəlməsin. Yəni, onlara hədd cəzası vurulduğu zaman onlara yazığınız gəlməsin. Və Quranda həmçinin demişdir ki, Quranda rəcm ayəsi nazil olmuşdu. Bu da o ayədir ki, yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman onların ikisini də rəcm edin, daşqalaq edin. Çünki onlar şəhvətlərinə uymuşlar və bu Allahdan bir cəzadır və Allah hər şeyi bilən və hər şeyin hikmət, yəni hikmət sahibidir. Həmçinin Əl-Məclisi Biharul Ənvar kitabının 76-cı cildi 37-ci səhifəsində 12 saylı rəvayətdə demişdir ki, İləl-Şərayi ən əbihi ən Saad rəf'uhu ən Əbi Əbdillah aleyhissalam əl-şeyxu və şeyxatı idə dənəyə fərcəmuhum əlbəttə ləənnəhumə qad qədəyə şəhvə və aləl-muxsən vəl-muxsənə muxsin vəl-muxsinə əl-rəcim. Deməli, İləl-Şərayi kitabında atasından, o da Saaddan rəvayət etmişdir və qaldırmışdır rəvayəti Əbu Abdullah Cəfər Sadıq aleyhissalama və demişdir ki, yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman onların ikisini də rəcm edin, daşqalaq edin, çünki onlar şəhvətlərinə uymuşlar və evli kişi və evli qadın rəcm edilməlidir, yəni daşqalaq edilməlidir. Həmsinin məclisi Biharul Ənvar kitabında 76-cı cild 37-ci səhifədə 13 saylı rəvayətdə rəvayət etmişdir ki, İləl-Şərayi ən İbn-İl-Vəlid, ən İbn-İ-Əbən, ən Süleyman İbn-İ-Xalid, qalə qultu ləbə əbdillə aleyhissalam fil Qur'an rəcim, qalə nəam, qultu keyfə qalə şeyxu və şeyxatu fərcəmuhum əlbəttə fə innəhumə qad qadayə şəhvə.
Həmsinin İləl-Şərai kitabında İbn-i Valid'dən, o da İbn-i Əban'dan, o da Süleyman İbn-i Halid'dən rivayet etmiştir. Demiştir ki, Əbu Abdullah Cəfəri Sadıq Aleyhisselam'a dedim ki, Quranda rəcm ayəsi var mı? Dedi ki, bəli vardır. Dedim, hansıdır, necədir? Dedi ki, ayəni oxudu və dedi ki, yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman ikisini də rəcm edin, çünki onlar şəhvətlərinə uymuşlar. Həmsinin Hicrətin 1112-ci ilində vəfat etmiş Əl-Hüveyzi Təfsir-i Nur-us-Saqaleyn kitabında 3-cü cild 569-cu səhifədə 8 saylı rəvayətdə demişdir ki, Ənhu Ən Əbdillah ibn Sinan qala qala Əbu Abdullah əleyhissalam ər-rəcm fil Qur'an qavluhu ta'ala şeyxu və şeyxatuhu fərcəmukum əlbəttə fə innəhuma qadayə şəhvə. 8-ci rəvayətdə demişdir ki, həmçinin ondan, o da Abdullah ibn Sinandan demişdir ki, Əbu Abdullah Cəfər-i Sadiq əleyhissalam dedi ki, Quranda rəcm ayəsi uca Allahın yaşlı kişi və yaşlı qadın zina etdiyi zaman ikisini də rəcm edin, çünki şəhvətlərinə uymuşlar ayəsidir. Həmçinin Hicrətin 1414-cü ilində vəfat edən Əl-Kulbaykani Durrul Məndud kitabının 1-ci cildi 283-cü səhifəsində bu rəvayəti qeyd etmişdir. Görüldüyü kimi bu ayənin Qurandan olması və sonradan nəsx edilməsi barədə Şiə mənbələrində, ən mötəbər mənbələrdə də rəvayətlər vardır və bu səbəbdən də bu məsələni ümumiyyətlə əhl-i sünnə və cəmaata tənə etmək və ya rədd etmək üçün gətirmək batildir və əsassızdır. Çünki bu Şiə məzhəbinin kitablarında da vardır və sonda da yəni mən Şiələrə yenə nəsihət etmək istəyirəm ki, əhl-i sünnə və cəmaatı nədəsə tənə etməmişdən və rədd etməmişdən qabaq öz kitablarınızı oxuyun. Çünki öz kitablarınızda da həmin məsələlər vardır. Və öz kitablarınızı inşallah oxusanız, hidayətə gələcəksiniz. İnşallah sonda da yenə Uca Rəbbimizə həmd-i sənə etmək istəyirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve selleme, onun əhl-i beytinə və bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Və salamu aleykum və rahmetullahi və bərəkatuhu.